İşğaldan azad olunmuş ərazilərə ilk növbədə Respublikanın müxtəlif ərazilərində yəni sanatoriya, pansionat, düşərgə, ağır şəraitdə yaşayan məcburi köçkün, keçmiş məcburi köçkün ailələrinin köçürmə prosesi həyata keçirilir. Bir gün öncədən yük avtomobilləri təyin olunur əşyaların yığılması üçün. Əşyalar yığıldıqdan sonra həmin yük avtomobilləri təyinat nöqtəsi olaraq Qobpark yaşayış kompleksində toplanır və onlara ayrılan mini avtomobillərlə burada birləşərək köç karvanı vasitəsilə yola salınır. Sumqayıt şəhərində yataqxanada yaşayırdıq. İndi Füzuli şəhərində bizə şərait yaradıblar. İnşallah gedirik. Allahın köməyinə gedirik. Orada yeni həyata başlamaq, yeni ümidlərlə hər şey çox gözəl olacaq ümid edirik. Allah prezidentimizi danışaq eləsin. Evimizə, yurdumuza qayıdırıq. Füzuldə indi məşğul qədərsin mənə zəng elədi ki, mən siyahırda orada varam. Məşğul idarəsində dedi ki, bura gələnsə de sənə iş təyin edəcəyik. Yox, bütün xəbərini vermişəm. Qaradağ rayonu sahil qəsəbəsində məskunlaşmışdıq. İndi şükür, qayıdırıq öz rayonumuza. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, prezidentimizə uzun ömür can sağlığı versin ki, bu şəraiti bizə yaratdı. Allah köməyiniz olsun. Uşaqlarımız da orada işinə təmin olub, avqustun 18-i gedib onlar. Birinci iki dənə oğlum gedibdi. Hərəsin dörd baş ailədilər. Yaxşıdır, şükür, razıyıq.